Rafiq müəllim dedi ki, qanun buna icazə verir. Ona görə cürət edib gəldim yanınıza. Yoxsa sizi narahat eləməz. Kamil müəllimdən iltizamnamə alıb buraxacaq. Dilarə Babayevanın gəlişini gözləyir. Gəlsin onun ifadəsini alaq. Ola bilər ki, əlavə suallar yaranar. Kamil müəllimi də buna görə saxlayıram. O qadını tapmasaz, Kamil çıxmayacaq. Niyə tapa bilmirik? Bəyəm, o qadın həmin ünvanda yaşamır. Olsa Kamil müəllim yalan ifadə verir. Yo, Kamil müəllim yalan ifadə verməyib. Sadəcə onun xəbəri yoxdur. Oğlu mənə dedi ki, anasını kiraya çıxartmaq istəyir. Kimin oğlu? Dilarənin oğlu. Bu dəqiq məlumatdır. Valla, mənə belə dedi. Bilmirəm nəyə görə. Əgər köçüblərsə, mən ünvanı öyrənib sizə deyə bilərəm. Lap yaxşı. Başqa.